Selam dostlar, videonun başlarında gördüğünüz gibi limitsiz kredi kartı elde etmişim ve bu barada size məlumat vermek istedim. Ümumiyyətlə, kredi kartı hakkında bir balaca kısa məlumat verim. Bu barada video çekmişim haradasa bir il evvel, ama yine de bir balaca etraflı məlumat verim. Kredi kartı Amerika'da çok vacib bir şeydir, çünkü Amerika'da her yerde, maşın alanda, ev alanda, kiraya, ev kiraya eləyəndə, hətta telefon alanda belə kredit kartı və kredit skoru, yəni ki, kredit tarixçəsi yoxlanılır. Kredit skoru nədir? Amerika'da ümumiyyətlə, yəni insanların yaşayış səviyyəsini ölçmək üçün kredit skoru belirleyir, yəni həmin yaşayış səviyyəsini. Hansı ki, kredit skoru 300-dən 850-yə qədər ola bilər. İlk kredit kartı aldıqda sizin kredit skorunuz kredit kartı aldıqdan 6 ay sonra belli olur və kredit kartını aldıqdan sonra 6 aydan sonra sizin kredit skorunuz 650 olur. Və bu sizin ilk kredit kartınız həmişə security kredit kartı olur. Çünki nəyə görə security? Çünki sizin pulunuzu qoyursunuz, məsələn $500 pul qoyursunuz banka və sizə $500 kredit kartı verirlər. Həmin $500 kredit kartından $500 xərcləyirsiniz və ayın axırında qoyursunuz. 300 xərcləyirsiniz, 300 qoyursunuz. 200 xərcləyirsiniz, 200 qoyursunuz. Amma sizin limitiniz olur ki, $500. Yəni $500-dan çox kredit kartından istifadə edə bilməzsiniz. Mən məsləhət görərəm ki, kredit kartınız, kredit skorunuzu yüksək tutmaq üçün həmişə çalışın ki, 30%-dən aşağı xərcləyəsiniz. Məsələn, $1000 kredit kartından $300-dan çox xərcləməyin. 250 xərcləyin, 200 xərcləyin. Bundan çox xərclədikdə sizin kredit skorunuz aşağı düşəcək, yəni çox yuxarı qalxmayacaq. Vaxtında ödəmə mütləq lazımdır. Ümumiyyətlə, mən əldə elədiyim 15-ci, sadəcə 17-ci, amma ikisini qaytarmışam, hal-hazırda 15-ci kredit kartıdır. Amma ilk dəfədir ki, biznes kredit kartı alıram və ilk dəfədir ki, limitsiz kredit kartı alıram. Nəyə görə limitsiz? Dediyim kimi, kreditin kartı verdikdə limit verirlər. Digər kredit kartlarının içində ən yüksək xərcləmə limitim olduğu $7000 idi. Təbii ki, o $7000 xərcləmirəm, sadəcə limit olaraq verirlər. Amma hal-hazırda götürdüyüm kredit kartını adətən, yəni American Express-in kredit kartı da adətən $75000 kredit verirlər. Amma mən onu dəqiqləşdirmək üçün yazdım, saytda yazdım ki, bəs nə qədər kredit limitim var. Yəni $75000-dir, yoxsa çoxdur ya azdır, dedilər ki, sizdə limit yoxdur. Yəni $1 milyon belə xərcləyə bilərəm. Təbii ki, o qədər pul xərcləyim nə edəcəm? Ayda 300-200 xərcləyib yerinə qoymağı düşünürəm təbii ki, pulu. Yəni hər hansı bir iş üçün, biznes üçün nəsə alıb, ayın axırında da yerinə pul qoymağı düşünürəm. İlk dəfədir ki, belə bir, açmışam artıq kutunu, ilk dəfədir ki, belə ağır suda gəlir və ilk dəfədir ki, UPS-in xüsusi Express envelopunda, yəni bağlamasında kredit kartı əldə edir. Amma adətən kredit kartını banklar məktub şəklində göndərirlər. Amma bu çox ağırdır, 1 kiloya yaxın ağırlığı var həqiqətən. İçində ən əsas vacib olan şey mənim kredit kartımdır və ağırlığı da elə bunun ağırlığı elə 200 qram olar. Çünki dəmirdir, platinum. American Express Platinum Business kartı və limitsizdir, dediyim kimi. İçindən məktub çıxır, nə bilim, bu xeyli kağız-kağız göndərirlər. Heç bunu da oxumamışam, amma saxlayacağım oxumaq üçün. Biraz burada şəkilli bir şeylər göndərirlər, təkliflərini göndərirlər. Kredit kartı Amerikada siz əgər ev kiraya verirsinizsə, kredit skorunuzu yoxlayırlar. Sizin kredit skorunuz aşağıdırsa, sizə ev verməyə bilərlər və ya seçdiyiniz ərazidən ev almaya bilərsiniz. Əgər kredit skorunuz yaxşıdırsa, yüksəkdirsə, sizə ev verəcəklər. Kredit skoru telefon alanda, maşın alanda istifadə olunur, kompüter alanda istifadə olunur. Yəni, bunlar hamısı sizin kredit skorunuzla bəlli olan bir şeydir. Ona görə də kredit skorunuzu çalışın Amerika'ya gəldikdən sonra yüksək tutmağa. Zaten bura gəldikdən sonra müəyyən məlumatınız olacaq, amma mən də özüm bacardığım qədər sizə məlumat verirəm ki, kredit skorunuzu çalışın, maksimum dərəcədə yüksək saxlayın ki, sizə ev alanda, ya maşın alanda, ev kirayələyəndə nə alırsınız alın,
sizin kredi skorunuz hemşe yüksek olsun ki yani hiçbir yerde problem yaşamayasınız. American Express Amerika'da en çətin elde olunan bank kartlardan biridir, Amex kartı. Bu kartı 2 ilde Amerika'dayım ve birini preferred, yani tövsiye olunan bir müştəri kimi belə bir şüşəli kartdır. Bu özümün personal, şəxsi kartımdır. Bunu da isə biznes üçün istifadə olunan kartdır. Bu dəmir kartıdır. Bunu harada görsəz bilin ki, yəni çox içində yüksək məbləğdə pul olur. Mən təbii ki öz pulum deyil, kreditdir. Sadəcə kredit veriblər mənə. Bunu da sizə məlumat vermək istəyirəm. Bu biznes üçündür, digəri isə şəxsi hesab üçün. Dediyim kimi, kredit kartı vacib bir şeydir Amerikada. Mənim sadəcə 15-ci kartımdır, ikisini qaytarmışam. Nəyə görə qaytarmışam? Çünki çox yəni, vacib olmayan banklar idi və çox illik xərci var idi. Hal-hazırda bu American Express-in Business Platinum kartının illik xərci 595 dollardır. Digərlərinin 90 dollardır, 50 dollar, 60 dollardır. Çalışın minimal qədər kredit kartınız olsun. Minimal qədər xərcləyin və ayın axırında da maksimum dərəcədə ödəyib sıfırlayın. Çünki bu çox vacib bir şeylərdən biridir. Həm də minimal kredit kartınız olması ona görə yaxşıdır ki, minimal dediyim 5-6. Çünki sizin illik kredit kartının illik xərci, yəni illik annual fee deyirlər, illik haqqı çox olur. 100 dollar, 50 dollar bayaq dediyim kimi boş yerə pul vermiş olmayasınız. Mən ilk gəldiyimdə mənə bir o qədər məsləhət verən ya da izah eləyən olmadığı üçün mən bunları özüm elə harda kredit kartı gəlir seçim, yəni mənə tövsiyə olunurdu, başvurdum. Ona görə də yəni artıq bu qalınlıqda kredit kartım var. Yəni görürsüz, hədisə 15 dənədir. Və bu da çox yaxşı şey deyil. Ondan yuxarı yaxşı deyil. Yenə də kredit kartı barədə qısa məlumat verdim və dediyim kimi limitsiz kart əldə eləmişəm. Bu da yaxşı bir şeydir, həqiqətən biznes üçün çox vacib bir şeylərdən biridir. İnşallah sizə də qismət olar. Çox sağ olun videonu izlədiyiniz üçün. Amerikaya gəldikdə mütləq şəkildə kredit kartı əldə edin. Özünüzə yaxşı baxın. Sağ olun. Videonu bəyənməyi unutmayın. Əgər bəyəndisə kanala abunə olmağı unutmayın ki, yeni videolardan xəbərdar olasınız. Çox sağ olun. Təşəkkür edirəm.